Balıxanı kəndinin tarixi keçmişini buradakı su ovdanı, qədim məqbərələr, hamamlar, məscidlər 19-cu əsrdə qazılan neft quyuları yaşadır. Kəndin cənubundakı Bogi Bogi adlanan yerin yaxınlığında vaxtilə Suraxana atəşgahına bənzər abidə olub. Balıxanı kəndində 17-ci əsrdə karvansara binasının tikilməsi, kəndin neft və duz istehsalı və ixracı ilə əlaqədar olaraq iqtisadi əhəmiyyətə malik olduğunu göstərir. Kəndin cənub hissəsindəki köhnə qəbristanlıqda Pir Əmmaoğlu piri kəndin ortasındakı böyük tut ağacının yanında Sənqıran piri olub. 1385-ci ildə Usta Arif tərəfindən inşa edilmiş Hacı Şəhli abidəsi. Bu abidə kvadrat şəkilli, taxt tavanlı kiçik otaqdan və onun qarşısındakı dərin dışdaqdan ibarətdir. Abidə bir müddət məscid kimi də fəaliyyət göstərmişdir. Demək olar ki, sökülmüş vəziyyətdə olan abidə Balıxanı tarixi abidələri arasında ən çox təmirə ehtiyacı olan tikilidir. 14-cü əsr Şirvanşahların vəziri işləmi Şakir Ağanın türbəsi məhz bu kəndin qəbristanlığındadır. Memarlıq baxımından Balıxanı abidələrinin ən qiymətlisi hesab olunur. Xalq arasında imarət adlandırılan bu bina ehtimala görə mehmanxana olub. Abidə günbəz və salondan və fasaddakı çıxıntılı pramoldan ibarətdir. Erməni-müsəlman davası nəticəsində bina müxtəlif tərəflərdən güllə atəşinə tutulub. Həmin güllə izləri binanın üzərində hələ də qalmaqdadır. XIV əsrdə tikilmiş ovdan 7 metr dərinliyi olan bu ovdan Balıxanı sakinlərinin təmiz sudan istifadəsi üçün nəzərdə tutulub. Ovdan qum hamamı ilə üzbəyiz yolun kənarında yerləşir. Şirvanşah əmiri Xaça Zeynəfinin göstərişi ilə 14-cü əsrdə tikilib. O dövrdə ümumiyyətlə Şərqdə Azərbaycanda su ovdanlarının tikilməsi böyük xeyriyyəçilik işi hesab olunurdu. Balıxandakı 40 pilləkanlı su ovdanı insanların suya olan tələbatına görə inşa edilib. Su quyusunun ortasında olan çarxa sakinlər at bağlayaraq suyu çəkiblər. Su arxlara, eləcə də qum hamamına da gedərdi. Uzun illər su ovdanı zibilliklərin içərisində olub. Kəl sakinlərinin köməkliyi sayəsində su ovdanı təmizlənib və ondan 14-cü əsrdən 19-cu əsrin sonuna qədər eləcə də 1920-ci ilin aprel inqilabına qədər istifadə olunub. Nə 1636-cı ildə tikilmiş Şah Səfi Karvansarayı. Balaxanı tarixən İpək yolunun üstündə yerləşdiyi Karvansaranın isə İpək yolunun üstündə olduğu üçün o zamanki bütün tacirlərin yolu buradan keçib. Bu iqtisadi baxımdan Balaxanı üçün böyük əhəmiyyət kəsb edib. İpək yolunun üstündə tikilən Şah Səfi Karvansarayı kəndin mərkəzində yerləşir. Yerli sakinlər arasında Karvansara Hacaroğlu adlandırılır. Uzun illər bu karvansaradan anbar kimi istifadə ediblər. Amma sonradan kəl sakinlərinin səyi nəticəsində karvansaranın içi təmizlənərək ətrafında abadlıq işləri aparılıb. Yerli əhəng daşı materialından tikilmiş bina çatma tavanlı 4 bucaq şəklindədir. Oxları qapıların üstündə vaxtilə yazı olub. Qapı tağı sökülüyündən həmin yazı olan daş kitabə itmişdir. Hacar Rulla tikilisində o yazı əhəng daşında çızılmış, 3 sətirli ərəb dilində nəqs xətti ilə yazılmış daş kitabə qapının üstündə olub. Yazılı daş saxlanılmır. Neqativi isə Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun Milli Arxivində 6814 sayılı invertar kimi saxlanılır. Torpağın altında tikilən Balaxanlı nadir hamamlardan sayılan qum hamamını böyükdən kiçiyə kimi hamı yaxşı tanıyır. Bu qədim sərvət bir zamanlar qorunurdusa, artıq uzun illərdir ki, baxımsızlıq ucbatından sökülüb dağılıb. Ərazisi dəmir dirəklərlə əhatələnərək xüsusi mülkiyyətə çevrilir. Balaxanda vaxtı ilə 18 hamam olub. Hər məhəllədə inşa edilən hamamlar sakinlərin tələbatını ödəyərmiş. Balaxanda inşa edilən hamamlar həm adları, həm də memarlıq üslubuna görə bir-birindən fərqlənib. Xan qızı və ya il hamamı əsasən şirin su bulağı ilə əhatələnib. Digər hamamlar isə duzlu su ilə təchiz olunub. Bu hamamların əksəriyyəti dağıdılaraq yalnız bəziləri günümüzədək salamat qalıb. Kənddə cəmatı xidmət etmiş bir sıra hamamların adı aşağıdakılardır. Xan qızı, Hacı Nəcəfqulu, Hacı Həsən, Balarıza, Şirəli, Nurbala, hamamları və s.